İmtahana son 50 gün qalıb. Necə çalışıram? Gün 2. İndi hazırlığa gedirəm. Hazırlıqdan sonra sizlə olacağam. Hazırlıqdan gəlmişəm artıq. Dünənləri gec saatlarda yatdığıma görə durdum, birbaşa hazırlığa getdim və bugün hazırım saat 8-də bitirdi, saat 9-dur. 1 saata yaxın dincəldim və indi başlayırıq. Bugünkü planı da buraya yerləşdirirəm. Tarixdən başlayırıq, mövzu öyrənirik. Elə isə getdik. Davam. Hop in the music and rock your body. I wanna dance in the lights. I wanna rock your body. I wanna go for. Deməli, saat 22:11-dir və mən 1 saatdır ki, oturub tarix oxuyuram. Fasilə verməyəcəm, yenə tarix oxuyuram. Hop in the music and rock your body. Tarixdən mövzunu öyrəndim. Artıq 22:55-dir saat və 2 saatdır mən tarixdən 2 mövzu üzərində dayanmışam və artıq dərsi öyrəndim. Sabahki dərsə hazıram. Təbii ki, hazırlığa getmədən əvvəl də təkrarlayacağam. İndi mənim onlayn dərsim olacaq saat 11-dən 1-ə qədər. 02:05-dir. Dərsdən biraz olar çıxmışam. Hardasa 40 dəqiqə olar və dözmədim, yenə tarix oxudum. İndi gedirəm yatım. Qalanını səhər tez durub eləməyə fikirləşirəm. Dünənki çalışmanı davam elətdiririk. İndi Azərbaycan dilindən test işləyəcəm. Dünənki planıma əsasən hamısını bitirdim. Artıq xoşbəxtəm. Belə, bugünün də sonuna gəldik. Növbəti günlərdə görüşmək ümidi ilə. Hələlik.